Sizə bir çay təqdim edirəm ki, təsəvvür edin, damarlardakı kirəcləri təmizləyir, qan dövranını yaxşılaşdırır, infeksion xəstəliklərdə, mikroblarda və zəhərlənmələrdə effektiv nəticə göstərir. Əgər təzyiqiniz varsa, arterial təzyiqi normaya salır, şəkərin yaratdığı fəsadları aradan qaldırır. Eyni zamanda böyrək, öd kisəsi, sidik kisəsində olan daşların, çöküntülərin əmələ gəlməsinin qarşısını alır. Həzmi yaxşılaşdırır, köpü götürür. Qaraciyər piylənməsində, sirroza, mədə altı vəzi problemlərində effektiv nəticə verir. Baxın dostlar, bu çay Tiens çayıdır. Dadı da ki möhtəşəmdir. Tərkibində 40 paket var. Hal-hazırda da xüsusi endirimdədir. Bəzən deyirlər ki, mən çay içə bilmirəm, mənə pis təsir. Dostlar, bu çayın dadı bildiyiniz çaylar kimi pis və yaxud da ki acı deyil. Çox qəşəng dadı da var. Xüsusən də tərkibindəki bitkilər jenşendən 10 dəfə güclü bitkilərdir ki, kinostema bitkisi olsun, daha sonra 5 yarpaqlı kinostema da şanagülü yarpaqlarından ibarətdir. Baxın, görürsünüz özünüzdə tərkibindəki bitkiləri. Dadı da möhtəşəm, ətri də möhtəşəm. Bir paketindən 1 litr suda da dəmləyə bilərsiniz və yaxud da ki, gün boyu fincanda da dəmləyə bilərsiniz. Cəmi qiyməti də